Xoş gördük sizləri. Yəqin ki, gözünüzü, könlünüzü yenidən saza kökləyib bizim yolumuzu gözləyirsiniz. Bizim də ürəyimiz sizə doğru atlanır. Həmişə olduğu kimi bugünkü çal-çağırımız da, sözümüz, söhbətimiz də inşallah ki, ürəyinizcə olacaq. Qonağımız da sizin hamınızın yaxşı tanıdığı, sazın, sözün dəyərli bilicilərindən olan bizim, belə deyək ki, söz, sənət qardaşımız Məhəmməd Əli müəllimdir. Məhəmməd Əli Məşədiyev Qazaq elindən təşrif buyurub gəlibdir. Sizi də, sizlə birlikdə gələn aşıqlarımızın hamısını da xoş gəldiniz deyirəm. İnşallah bugünkü verilişimizin söhbəti Qazaq Aqstafa aşıqlığı, o aşıqlığın tarixi ənənələri və bugünkü durumu, perspektivdə nələr bizi gözləyir, bu ətrafda gedəcək. Çox sağ olun, Məhərrəm müəllim, təşəkkür edirəm. Siz yenidən bizi Qazaq aşıqlarına, Aqstaf aşıqlarını dəvət etdiyinizə görə sizə Azərbaycan televiziyasına dönə-dönə təşəkkür edirik ki, bizləri yada salırsınız, unutmursunuz və buna görə yenə dönə-dönə bir də təşəkkür edirəm. Çox sağ olun. Məhəmməd Əli müəllim, bizim belə deyək ki, həm ədəbiyyat tariximiz baxımımızdan, həm də ümumiyyətlə, dövrdə folklor etnografiya mədəniyyətimizin tarixi mənzərəsi baxımından baxdığımız zaman Qazağın, hətta belə deyək ki, Qazaq mahalı anlayışının çox özünə məxsus bir yeri var ki, burdan zaman içərisində çıxan böyük şairlərin özü də saz söz ovqatı üstündədir. Vaqif Vidadimiz də və digər sonraki gələn böyük şairlərimiz Səməd Vurğun, Osman Sarıvallı, Hüseyn Arif və daha kimlər. Hamısının gözü, könlü, ruhu birbaşa saza köklənibdir. Bu anlamda Qazaq mahalı anlayışı bütövlükdə saz sözlə, belə deyək ki, nəfəs alan, onunla yaşayan, onunla mövcud olan bir mühit kimi görünməkdədir. O mənada biz çoxlu saz havalarımız var ki, Qazağı, Qazaq səbzəsi, İncəgülü və s. bu sıradan olan havalar var ki, onların hamısının üzərində bu mahalın möhürü də var. Bu o demək ki, mahalda tarixən həm saz bəstəçiliyi, yəni musiqi ifaçılığı anlamında, həm ümumiyyətlə sözə həssas münasibət, aşıq məclisinə həssas münasibət hər zaman çox güclü olubdur. Bu ənənənin qorunmasında aşıqların, yəni bizim tarixən bildiyimiz həmin bölgəyə məxsus aşıqların və çevrədən, məsələn, Borçalıdan, Tovuzdan, Göyçədən gələn nəfəslərin nə kimi rol olub, bir neçə kəlmə. Məhərrəm müəllim, çox gözəl vurğuladınız ki, bizim o şəhli Azərbaycanımızın, ümumiyyətlə Türk dünyasının hər yerinin özünün bir xarakterik musiqi adət ənənələri var ki, Qarabağ muğamla nəfəs alır da, bunu danmaq olmaz. Ancaq Göyçə mahalıdır, Kəlbəcərdir, Borçalıdır, Qazaqdır, Tovuzdur, Gədəbəydir, Şirvandır, bunun özlərinin bilir ki, xarakterik da müsaki aşıq havalarına nə qədər bağlılıqları var. Ona görə oradan yazanlar da, ən belə məşhur yazarlar da, Vaqif, Vidadi, Səməd Vurğun, Osman Sarıvəlli, Hüseyn Arif və başqaları həmişə bunlar məclislərində ancaq sazla, aşıqla oturub durublar, sazla nəfəs alıblar və yazdıqları da həmişə saza çox bağlı olubdur. Demək olar ki, heç bir köməkçi sözdən istifadə eləmədən onların yazdıqlarını elə özü oxuyurdu, özü musiqiliydi. Məsələn, rəhmətli Səməd Vurğunun Muğana Ceyran. Heç bir köməkçi sözə ehtiyac yoxdur. Söz o qədər havanın üstündə gözəl yazılıb ki, çünki Səməd Vurğunun elə sazla nəfəs almağı orada duyulur. Elə bir şeiri birbaşa elə Hüseyni havasının üzərində qoşub. Ona görə də həm xanəndələr, həm aşıqlar onu Muğana Ceyran kimi də çox gözəl oxuyublar. Dillər əzbəri olur. Dağlarını götürək. Baş dübeyti, Allah rəhmət eləsin, Aşıq Əmrə, Aşıq Kəmandar oxudu, efirlərdə yayıldı, sonra da bütün aşıqlarımız. Ancaq söz havi ilə o qədər qaynadı, qarışdı ki, artıq əksər yerdə elə haviyyə dağlar deyirlər. Yətər ki, Azahlı Mikailin qoca qartalı nə havanın adı elədi, nə sözün rədifi qoynunda qoynundadır. Ancaq sözlə hava o qədər qaynayıb, qarışıb, o qədər belə müqəddəslik qazanıb ki, hamı deyir bir qoca qartalı oxu. Özdə o gəralini başqa haviyyə oxusan, heç kim qəbul eləməz. Ənənə belədir. Yəni, burada şehirdə saz havası da bir yerdə nəfəs alıb gəlirlər. Bu, onu, o bunu tamamlayır. Əlbəttə. O mənada çox bölgənin özündə saza sözə həssaslıq var. Orasını da deyim ki, müşahidəmiz də göstərir ki, 7 yaşından tutmuş, 77 yaşına kimi istənilən qazaqlını tərpətsən, bu məsələlərdə onun könlündən nəsə qopacaq.
bir aşıq şeiri qopacaq, bir aşıq havasını zümzümə eləyə biləcək və yaxud tutalım ki, saz sözlə bağlı söhbətləri çox rahatlıqla eləyirlər. Mən dəfələrlə görmüşəm o kəndlərdə, qoca qarılar görmüşəm 70-80 yaşında. Baxırsan ki, saz havalarını nə qədər gözəl bilir, aşığın oxumaq incəliklərini nə qədər gözəl bilir. Bu, siz deyən məsələdir, yəni bölgənin özünün, mahalın özünün bu ovqatın üstündə qurulması, özünü ona kökləməsi. O mənada çox təbii bir məsələni qeyd elədiniz. Ümumiyyətcə, 70-ci illərin əvvəllərinə qədər, 60-cı illərin axırı, 70-ci illərin əvvəllərinə qədər, ümumiyyətcə, Qazax mahalında toylarda ancaq aşıq bir də zurnaçılardan istifadə olunur. Demək olar ki, xanəndə toylarımızda olmayıb. 90%-dən artıq demək olar ki, olmayıb. Sonralar başlayıb ki, bu yavaş-yavaş xanəndəlik bizim rayonda olmaq. Ancaq həmişə bizlərdə toylar, aşıqlar keçiriblər. Və ona görə də elə böyük aşıqlar da, böyük ifaçılar da çıxırdılar. Və xalqın da çox qüdrətli aşıqlara həmişə ehtiyacı var idi. O ehtiyac, o zərurət də onları meydana gətirirdi. Mən düşünürəm ki, əgər o zərurət olmasa, bəlkə heç Ədalət Nəsibov əfsanəsi də ortaya gəlməzdi. Əlbəttə. O zərurət onu gerçəkləşdirmək imkanı yaratdı. Özdə Qazax mahalının bütün bölgələrdə, aşıq bölgələrində olduğu kimi, Qazax mahalında elə sudatlar olubdular ki, onların adı dillərdə əzbərdir. Dərya Məhəmməd, Ağköynəhli Məhəmməd yer deyirlər, Canallı Məhəmməd. O, böyük Aşıq Əmrəhan adını da o qoyubdur, həmin o Canallı Məhməd. Sonra Aşıq Avdı Qaymaqlı, Aşıq Əli, bunlar Aşıq Sadıq Sultanovdan dərs alıb gəlibdilər. Çox böyük ustadlar olubdurlar ki, özdə həmi yaradıcı aşıqlar olublar, həmi çalıb oxumaqları, həm də çox gözəl, zəngin Azərbaycan aşıq sənətini zənginləşdirən gözəl şeirlər yazıblar, qoşmalar, divanilər, gəraylılar ki, bir indi onlar dillər əzbəridir. Onların repertuarından da söhbət eləyəcəyik verilişimiz boyu. Bir ustad aşığımız gəlibdir, Şıxlı elindən, bayaq siz dediniz, Məhəmməd Şıxlının kəndindən, Aşıq Yaqub Şıxlı. Aşıq Yaqub, xoş gəlməsən. Sən Məhəmməd kişiyə qulluq edəmirsən də, bəli, böyük ustad idi, çox böyük ustad idi. Allah ona min rəhmət eləsin. Daha ustaddan dərs alıb, indi də özünüz ustad yerindəsiniz. Meydan sizindir, bir aşıqlığın haqq qapısından baş divani, onunla başlayaq. Asta dalvadal, şatırlar çalxanar, minər üstə dalvadal. Yaman gündə yapışmaz, yaman dostlar yad olar, yaxşı dostlar namə yazar, yaxşı dosta dalvadal.
Qəlbi sadiq olanın üstündə bil haq gedər, halal yola halallaş, harama bədbaxt gedər. Bir neçə kimsənə var, mənzili uzaq gedər, hörmət alıb gələrlər dəstə-dəstə dalvada. Belə şər yetirməz kimsiyə, hər yerdə sözün sağı. İnsanı gözdən salar, azğın nəfsin sarsağı. A belə yaxşım olar mən desəm, ola məyim tudağı. Şılı Məhəmmədə durdum qəşdə dalvada. Belə şılı Məhəmmədə, ay aman aneylim, hələyan eylim, son aman eylim. Durdun qəşdə dalvadal, durdun qəşdə dalvadal. Gətirməz kimsiyə hər yerdə sözün sağı, insanı göldən salar, azğın nəfsin sarsağı. Yaxşım olar mən desəm, ol əməyim tüstağı, şıxlı Məhəmmədə, durdun qəşdə dalvada. Çox sağ olun, var olun ustad, elə ustadınızın da ruhu şad olsun. Şıxlı Məhəmmədin, Şıxlı Məhəmməd çox böyük bir ustad idi. Mən özüm də onu şəxsən tanıyırdım, həm də böyük bir şair idi. Mən bilmirəm, indi onun o irsi, böyük bir sandığı var idi, ora yığırdı. O irsi tam olaraq ortaya gətirmək üçün nə işlər görmək lazımdır. Amma Şıxlı Məhəmməd sözün həqiqi mənasında çox mükəmməl bir həm də el şairi idi, aşıqlığından əlavə. Bildiyimiz kimi, bir çox bizim indi tanıdığımız, sonrakı dövrdə tanıdığımız ustadların da yetişməyində çox rol olub. Başda ustadımız Kamandar Əfəndiyev olmaqla bir çox ustadlara xeyir duanı Şıxlı Məhəmməd verib. Elə burada bir sual ağlıma gəldi, Məmməd əməlim. Qazax, belə deyək ki, aşıq ifaçılığı bir tərəfdən Borçalı, bir tərəfdən də Gəncəbasar Göyçə ənənəsinin kəsişdiyi bir məqamdır. Təsəvvür edirsiniz, məsələn, Şıxlı kəndi Borçalı ənənəsinə yaxın ifa tərzidir, gördük Aşıq Yaqubun ifasından. Biraz bu yana gəlirsən, bir neçə kənd bu yana artıq Göyçə nəfəsi, Gəncəbasar nəfəsi də duyulmaqdadır. Bu özəllik nə verir əslində oradakı aşıqlığa, zənginlik anlamında? Burada bir başqa nüans da var, əlbəttə zənginliyə doğru gedir. Burada Məhərəm əlim, bu Borçalının, siz çox gözəl qeyd edəniz, Borçalı mahalından, Qazax mahalının coğrafiya baxımından yaxın olmasıdır. Bu bir şərt. İkinci bir əsas şərti də var. Burada bəyx adını çəkdiyimiz Dərya Məhəmməd, bir də Aşıq Avdı Qaymaqlı. Bunların hər ikisi eyni vaxtda Aşıq Sadıq Sultanovdan Borçalı mahalında dərs almışdılar. O öz işini gördü. O öz işini, əlbəttə öz işini gördü ki, onlar gəlib, hər ikisi də böyük azman bir ustad, biri İncə Dərəsində, biri Şılı kəndində. Bunların kifayət qədər gözəl şagirdləri oldu. Hansı ki, öz oğlu Aşıq Cəlal, Aşıq Sadıq, ondan bəri gəldin Aşıq Kərəm İncəli, rəhmətli, onlardan yetirdikləri birinci cavanlardan, elə Aşıq Yaqub, sonra Avdı, İlham Aslanbəyli, bunlar hamısı o ənənənin davamından gəlir. Mən bilirəm, Məhəmməd adında bir uşaqdır. Bəli, bəli, o da öz adını qoyubdular. Sonra Aşıq Şəmistan, Aşıq Səmistanın evlatları, yəni İncə də Aşıq Yahya, İncə Dərəsinin özü böyük bir məktəbdir. Bunların hamısı qaynaqlandı. Ancaq burada bir başqa nüans da var. Siz dediyiniz kimi, bu coğrafiya olduğunu öz görünü göstərir. Tutaq ki, Aşıq Cəlalın yanından gəlir, Aşıq Sadığın yanından gəlir bir gənc.
Aşıq Kərəmin yanından çıxır, gəlir Qazağa. Qazağa gələndə də Ədalət Nəsibovu görür, Aşıq Aslanı görür. Və bunların hər ikisindən qapı görsə İlham Aslan bəlidir. Bəli. Görürsən, ədalət barmaqları da var, ədalət nəfəsi də var, komandar nəfəsi də var, Aşıq Avdik. Xanlar nəfəsi də var. Xanlar nəfəsi də var. Yəni, bu coğrafiya öz işini görür. Burada görürsən, hər ikisinin sintezindən gözəl bir ortaya bir havacat çıxdı, bir hansısa bir mahnı əmələ gəldi. Da, bu da adama xoş gəlir. Görürsən ki, hər ikisini, tamaşaçını doyuzdurur. Elədir, o zənginləşməsinin də səbəbi odur. Bizim gözəl aşığımız Şaiq İncəli, elə İncə Dərəsi dediniz, İncə Dərəsinin yetirməsidir. Bizim İncə Dərəsi əslində üç para kənddir, amma oradan o qədər böyük sənətkarlar çıxıb tarixən. Və bugün də İlham Aslan Bəylinin, Şaiqin simasında ənənənin, indi burada ifaçılarımızı da görəcəyik, yaxşı ləyaqətlə davam elədiyini görürük. Belə baxanda bu saat Qazaq aşıqlıq ənənəsinin çiyinlə alıb daşıyan elə İncə Dərəsidir. Oradan bəli, çıxan gənclərdir. Əvvəllər də. Yəni, əvvəllər də bunu unutmaq olmaz ki, orada məsələn Aşıq Avdı, Avdıdan sonra Aşıq Cəlal. Bəli. Aşıq Şəmistan, Aşıq Şəmistanın ailəliklə evladları, Aşıq Avdının evladı Aşıq Sadıq, sonra öz kürəkəni idi Aşıq Yahya, Kərəm İncəli, sonra indi İlham Aslan Bəli. Məsələn, Aşıq Cəlal haqqında o qədər danışmaq olar ki, çünki çox zəngin aşıq idi, çox mükəmməl, Allah ona rəhmət eləsin, elə yaxşı məqamında yerinə düşdü. Bu ayın 28-də onun 85 yaşı tamam olur. Çünki Aşıq Cəlal elə bir sənətkar idi ki, onun həmi dastançılığı, həmi oxu avazı, səsi yerində, barmaqları, məsələn, onda öz ürəyi var idi. Məsələn, onun solo ifaçılığında ruhanisi var, Osmanlı divanisi var, bir Azərbaycan radiosunda, televiziyasında bu hərdən verirlər müəyyən verilişlərdə onun lent yazılarını. Çox gözəl, ancaq o Aşıq Cəlala məxsusdur. 100 aşığın içində onun barmaqları seçilir. Öz ürəyidir, öz ürəyidir. Ürəyi fərqlidir. Öz ürəyini çalırdı. Aşıq Cəlal öz ürəyini çalırdı. Və Aşıq Cəlal çox zəngin aşığıydı. O zaman aşığımızdan, Şaiqdən xahiş eləyək, biz bir orta sarıtı ilə Aşıq Cəlalın da ruhunu şad edən bir sözlər oxusun. Baharda zinət verirsən, bizim bu mahala göydağ. Gəlib gördüm, mail oldum səndəki bu hala göydağ.
çəkir, bilə gəlir köçək əhdir. Keçəcəkdir, sən əbədi qal, a göydə. Mehmanındır bizim ellər, bəzəyindir gənc nəsillər, üzünə xoş gəlsin illər müdəm göyçək, ola göydə. Sağ ol, var olasan. Məhəmməd Əli müəllim, Şaiq oxuyanda mənim diqqətim bir nüans çəkdi. Burada şübhəsiz ki, Ədalət Nəsibovun ləmsinlə oxuyurdu. Ədalətin bilirik ki, gözəl soloçuluqdan əlavə çox özünə məxsus fərqli bir səsi də var. Əlbəttə. Şaiqın o səs tərzini mənimsədiyi görünürdü. Amma mənim diqqətim ayrı bir şey yönəldi. Bu ifa göstərir ki, bir sıra hallarda Borçalı ləmsi və Gəncəbasar ləmsinin sintezik prosesi gedib Qazaqda. Bu ifada göründü. Bəli, mən vurguladım, o çox ifalarda özünü göstərir. İlham Aslanbəyli məsələn. İlham Aslanbəyli də göstərir, Avcıda göstərir. Avdı Musayev də göstərir, doğrudur. Çox aşıqlarda göstərir. Sol ifaçıların özündə də görürsən ki, axı biz tam məsuliyyətlə deməliyik ki, solo ifaçılıqda Borçalı aşıq sənətinin çox mühüm yolu var. Aşıq Əmrə Gülməmmədov, Əfəndiyev, bunların çox gözəl saz çalıblar, çox usta saz çalıblar. Və bugünkü solo saz ifaçıları da həm Ədalət Nəsibovdan, həm Əmrə Gülməmmədovdan görürsən ki, müəyyən xallar bir sintez edirlər. Bu özünü göstərir. Bir çoğalım da gələcək yaxşı ilə Ədalət Nəsibov məsələsinə gəldik. Ədalət Nəsibovun Qazaxdan çıxması, yəni bir münbit zəmin olaraq oradan pərvazlanması həm özünün oradakı o gənclik illərində, orta yaş illərində, həm də indi artıq ustaddır, axsaqqaldır, artıq böyük ənənə məktəb yaratmış bir sənətkardır. Qazaqda solo saz ifaçılığının belə deyək ki, genişlənməsi, yeni nəsillər solo saz ifaçılığına gəlməkdə nə səviyyədə rol oynadı? Ümumiyyətcə, bu solo saz ifaçılığından söhbət saldığınız Məhrəm müəllim, mən bunu efirdən elə bir tam məsuliyyətimdən deyəcəm. Ümumiyyətcə, solo saz ifaçılığı, təkcə solo saz ifaçılığı aşıqlıq demək alınmır. Aşıq
Solo saz ifaçılığının başında Əmrah Gülməmmədov, Çamandar Əfəndiyev, Ədalət Nəsibov, Möhtəşəm bu dayanırsa. Amma onlar aşıq idi. Xanlar Məhrəmov, Əli Quliyev. Oxuyurdu, oxuyurdu, şeir deyirdi. Təsəvvür etsin, bunlar nə qədər zəngin aşıq idi. Bilmirəm, mən solo saz ifaçıları tanıyıram, mat çəkmirəm burdan. Təsəvvür etsin, bir dənə şeir bilmir. Bu olmadı. Aşıqlıqla heç bir əlaqəsi yoxdur. Heç bir əlaqəsi yoxdur və bir ümumiyyətcə də, bir də, məsələn, mən demirəm, bütün havaları çalmaq qabiliyyət olmalıdır. O dədə Ləstər deyirdi ki, 9-u danışar desən nə dildə, 10 barmaq yerləşir hər iki əldə. Yəni, bu 10 barmağın cəsarəti olsa, hər dildə çala bilər. Ancaq əvvəlcə məscidin içi, oxu, mənim görürsən ki, məsələn, durub şınıq tənərləri çalır, təclisdən xəbəri yoxdur. Bu olmadıq. Divanidən xəbəri yoxdur. Məsələn, hansı van deyirsən, deyir ki, onlara da çox laqeyt baxır. Bu olmadı. Da, bu, 5 dənə hava bilir. 5 dənə hava bilir. Bəlkə şeir deyirsən, heç nə bilmir. Deyir ki, vaxtda bir də görürsən, heç olmasa deyir, bir şeirdir. Da, o çalıb oxuyursun, nəsə eləyirsən, bir şeirdir. Deyir, mən bilmirəm. Bu solo saz ifaçı. Adını da qoyur ki, mən aşığım. Belə aşıq olar. Qətiyyən ola bilməz. Belə aşıq ola bilməz. Məsələn, solo saz ifaçıları yenə deyirəm. Ədalət Nəsibov kimi bilikli aşıq var. Ədalət Nəsibov 3000-4000 şeir bilir. 5000 bəlkə də kimdir onu sayan? Təsəvvür edirsən ki, hansı dastan deyirsən orada? Ələskər başdan əyəqə, imam başdan əyəqə, hansı Şahbaz Orqanını söyləyən onu kimi, nə qədər insan, bir dəfə yaxşı yadıma düşdü. Gözəl də oxumağı var, pəstən oxuyur, o gözəl oxuyur Ədalət Nəsibov. Havacatda oxuyandı, bir dəfə indi olmasın xəstə yatırdı, atamla biz onun yanına getmişdik. Gedəndə gördük ki, bu adam kitab haqqı, şeir özbəriyir. Atam soruşdu ki, Nəsibov sizin bildiyiniz yerə göyə bəs dedi, xeyr, mən hər gün öyrənməsəm, məni göstərdi. Belə cavanların dedi, mən yanında onda güclü mütaliəsi var Ədalət Nəsibovun. Qoy indiki aşıqlar da onu bilsinlər. Bir də bir aşıqlıqda vacib məsələlər var da. Şeir seçmək qabiliyyəti. Şeiri havacatla seçmək qabiliyyəti. O Ədalət Nəsibovda hədsiz güclüdür. Məsələn, hansı sözü əzbərləmək lazımdır. Mən zəif aşıqlar tanıyıram. Gedir şairin olur da bir zəif bir şeiri var. Gedir onu əzbərləyir. Vaxtını ona sərf edir. Baxırsan ki, o şeirində dəyəri yoxdur. Və gəlir, elə havayı oxuyur ki, o hava ilə o şeir, o tutur, o özdə elə o məclisə də tutmur. Ancaq Ədalət Nəsibovun böyüklüyü və elə ustadların hamısının... Onun şeir zövqü, musiqi zövqü. Bəli, məsələn, Aşıq Kamandar Əfəndiyev, Əmrah Gülməmmədov, Allah onlara rəhmət eləsin, Ədalət Nəsibov, Can Sağlığı, Əhbər Cəfərov, Aşıq İmran. Bunlar nə qədər dəqiqliyi ilə, zərgər dəqiqliyi ilə sözləri, havacatları seçərdilər. Bir də hava səsin öz yerini bilmək var. Məsələn, əksər aşıqları mən görürəm, eləfirlərdə də görürəm, məclislərdə də görürəm ki, öz səsinin yerini bilmir. Məsələn, öz səsinin gücü çatmayan yerdə bir dəfə köhlüyür. Səsinin kökünü bilmir və görürsən ki, başladı orada adamın yazığı gəlməyə, sifət pozuldu, gözləri pərələ qaldı. Halbuki, məsələn, sazı bir pərdə, yarım pərdə aşağı salsa, eləsi də var ki, aşağı qov. Bunu səssiz ilə gedə bilər, aşağı oxuyur. Öz səsinin tonunu bilmir. Və yaxud da bir elə tonda oxuyur ki, havanın əyəqi var, havanın əyəqini oxumur. Çünki o havacatı çox olur, son vaxtlar lap çoxalıbdır. Çoxalıbdır və burada da bir ayrı nüans da var da, Məhrəm müəllim. Burada sənətkarlarla bərabər qınamaq kimi çıxmasın, mən tamaşaçıda da günah görürəm. Autoriya, dinləyici autoriya. Onu, məsələn, vaxtı ilə çox gözəl vurguladınız ki, bizim o dahi şəxsiyyətlərlə bərabər, Səməd Vurğunla, Osman Sarvəl, Hüseyin Arif kimi şəxsiyyətlərlə bərabər, sıravi vətəndaşlar, sıradan bir nəfər aşığa iradlar tutardı. Hansısa sözü oxub ortada bıraxanda, havacatı düz oxumayanda, çox məşhur aşıqlara iradlar tutardı. Nərdivan qoyma. O sözü niyə demədin? Onu niyə düz oxumadın? Ayağını bu havanın ayağını niyə götürmədin? Onun qaytarmasını niyə vurmadın? Və aşıqlar çox məsuliyyətlə gedərdi. Ancaq indi heç nə demirlər. Aparı məclisində otuzdurur və kifayət qədər pul verir. Bu da ağına nə gəlir? Hansı heç o məclisə gərək oldu, olmadı, uyğun oldu, olmadı. Elə yaxşı vurguladınız. Bir də məni bir məsələ düşündürür. Elə sizin Toz rayonunda mən bir məclisdə idim, adını deməyəcəm o sənətkarın. Sənətkar çox gənc idi. Gənc. Elə söz oxudu ki, onun yaşına yaraşmırdı və o məclisdəkilərə, o məclisə uyğun deyildi. Öz yaşına uyğun da söz seçməlidir. Ona Zahri Mikayıl oxumuş, Hüseyin Saraçlı deyə bilərdi, onun yaşı imkan verirdi. Ancaq sənin 18 yaşın var, sənə icazə vermir ki, o sözü Azahlı Mikayıl hər şey deyə bilərdi. Çünki onun yaşı imkan verirdi, məclisdəkilər onun oğlu yaşda idi. O sözü danışa bilər, Hüseyin Saraçıl deyə bilər. Düzdür. Sənin 19 yaşın var, sənə yaraşmıraq o sözü. 70 yaşındakı və haqlı olaraq da, haqlı olaraq da, mən özü bilər adını da deyərəm, Qaraxanlı kəndindəydi. Haqlı olaraq da orada gözəl bir aqsaqqal onu irad tutdu.
Dedi, bala, sənin yaşın hələ imkan vermir o söz demək. O sənət zövqü çox mühüm məsələdir. Və ondan əlavə ortağını məclisi görməlidir sənətkar. Həmişə məclisi görməlidir ki, hansı sözü harda oxuyum. Bəlkə orada elə söz var ki, o məclisə yaraşmır. Aydın, təşəkkür edirəm. Bizim ifaçımız Solusaz ifasından danışdığımız üçün bu yerdə Rövşən Əhmədov, Solusaz ifaçısı, bir Hüseyni havası çalsın. Bayaq dediniz Muğana Ceyran. Bu havanı çalsın, bir dinləyək. Thank you.
Çox təşəkkür edirik Rövşən Əhmədov. Bu solo ifaçının adını özüm bir daha çəkdim ki, qoy bizim tamaşaçılar, dinləyicilər bu adı yadda saxlasın. Rövşən, sən çox gözəl barmaqların var. Özdə Ədalət Nəsibov məktəbinin çox ləyaqətli təmsilçisisən. Amma belə çox az təbliğ olunmuşsan, üzdə olmamışsan. Sənin barmaqların çox mənim ürəyimdən oldu. Məncə, Məmməd Əli müəllim də görər. Çox Ədalət Nəsibov ənənəsinin güclü davamçısısan və Əmrah Gülməmmədovdan, digər bizim ifaçılardan gələn keyfiyyətlər də barmaq gülləri və s. də səndə görünür. Çox güclü ifaçı kimi gördüm səni. Mən təşəkkür edirəm. Məmməd Əli müəllim, burada mənə deyirsən, mindən də çox şeir bilirsən. Görünür, elə o xəttdə də Ədalət Nəsibov davamçısısan da. Mən bir nüansı da deyim da, bu Ədalət Nəsibov davamçısı olmalıdır. Axı, bu yaxın qohumu da Ədalət Nəsibov. Hə, bunun, bunun nənəsi, bunun nənəsi Ədalətin atasının doğumaca dayısı qızıdır. Hmm. Doğumaca dayısı qızıdır. Və mən ilk dəfə sazın ilk beşiyini mən bu alədə öyrənmişəm. Hmm. Həqiqi mənada o söz biliciləri var Eldobada. Rövşənin atası sadəcə bir sürücüdür. Onda siz təsəvvür edirsinizmi ki, ən mükəmməl aşıqlar qədər adam söz bilir. Bunun ifasında da görünür ki, sənətdə çox tələbkar. Rövşənin özü tam məsuliyyətimlə deyirəm, mən hər adamı demərəm. Ələskəri, Vaqifi, bu sonraki şairlərin hamısını demək olar ki, hərəsindən belə yüzlərlə şeir bilir. Özü də çox mükəmməl, çox mükəmməl bilir. Yəni, Qazan sonra, hansı kəndindən də bizim kənddən, Çali kəndi. Çali kəndi. Çali da ənənəsi olan kənddir də. Bizim çox aşıqlar çıxıb oradan. Aşıq Əsəd ilk dəfə gələndə onun bir yaxın qohumu da bizim kənddə ərdə olubdur. Və elə yaxşı yerinə düşdü ki, biz bir çox aşıqların Qazaqda adını çəkməsək burada günah olar ki, bugün Qazaq Axıstafa aşıqlarına söhbət gedir. Bizim orada Aşıq Cəfər olub. O Cəfər ki, Aşıq Əsəd öyrətdiyi şagirdlərdən olub. 24-cü ildə o bizim rayonda onu deyirlər qaçaqlar qırlar idi. Sovet hakimiyyəti yanında qaçaqları vuranda o Cəfər onların içində vurulubdu. Və çox razı qaldığı, xalqın da, ustadının da razı qaldığı bir şagird olub. Hətta bir şeirin birində yazır ki, heç bir yanda görməmişəm sənin tək qaşı qəməri, boy uca gərdən minə qurşuyub qızıl kəməri, ağ appaq tər koftanın üstündən geyif məxməri, əsət sana qurban deyib bil Məhəmmədlə Cəfəri, nə ola bir güzar tuşa, ola mehman xırdaca qız. Məhəmməd qardaşıdır, Cəfər də şagirdidir. Bu kənddə olubdur. Sonra Daşdalar kəndində Aşıq Bəhrəm olub. O qədər mükəmməl aşıq olub ki, hədsiz dastançı aşıq olub, gözəl dastanlar bilib, çox gözəl mükəmməl aşıq olub. Sonra Hüseyin Xalaoğlu olub. Yaxın keçmişə kim durur. Sonra Hüseyin Piriyev olub. Bizdə, indi bizim Hüseyin Əzizoğlu var. Sonra Aşıq Nadir olub. Sonra Aşıq Hacı Habdiyev. Aşıq Hacı Çaylı, Azaflı Mikailin çox zəyərli davamısı. Qalabası olan Məhtər Mədənəçisi, çox gözəl zəngin səs olub. Koroğlu aşıq. Sonra Aşıq Aslan. Zəngüləli aşıq. Aşıq Aslan, Çapıq Aslan adlandı. Bizim o da Koroğlu aşıqı. Ən mükəmməl aşığımız olub. Onun şagirdi Aşıq Məqsəd. İndi bir orada Eldar bizim verilişdə də olub. Gözəl bir sənətin. Solu saz ifası gözəl idi Eldarın ifası da. Aşıq Solmaz. Bizim, Solmaz Kösoyevanın ifası həmişə ürəyimizdəndir. Aşıq Camoy bizim aşıqlar bilinsədir. Camoy da şübhəsiz ki, ustad aşıqımızdır. Sonra gənclər var ki, məzəmlə Aşıq Saqiyev, Aşıq Hayqazolov, Aşıq Nadirolov, Aşıq İmran Əsənovdan dərs alıb, Aşıq Paşaolovdur. Sonra bizim aşıq sənətinin, biz onu canlı enksilopediyası adlandırırıq, Aşıq Şahidət Gülməmmədov. Nə qədər ki, bugün bizim köhnə havalarımız var. Az işlənən, gözəl bilicisidir. Hamısının bilicisi və bir gün də bu hamının örgəndiyi ilk dəfə müraciət elədiyi adam olub. Aşıq Əlhəm olubdu. Aşıq Əlhəm Aşıq Əsəddən dərs alıb, çox mükəmməl aşıq olubdu. Əvəz edilmək bir aşıq olubdu. Keçək biz olana bax, Əfsanə Kərimli bizim Axıstafadan, Göycəli kəndindən sən də sən. O da gözəl bir kənddir, ifaçılar. Aşıq Hüseyin sizin kənddəndir. O da sənin ustadındır, ona da buradan salamlarımızı götürürük ki, səni kimi istedadlı bir gənci yetişdiribdir. Əfsanə bizim son illərdə ortaya çıxmış istedadlı xanım ifaçılarımızdandır. Dəfələrlə də bizim verilişimizin qonağı olur, hər dəfə də özünü çox doğruldur. Bugün görək, Bismillahın da bir Naxçıvanı oxusun, sonra görək meydanda nə eləyəcək. Buyursun qızımız. Thank you.
çeşmə, çeşmə qaynama üstə. Hədin çeşmə, çeşmə var olasan, Hüseyin Arif'in de elə ruhu səndən razı qaldı. Çünki həqiqətən son aşıq sazını çalana kimi təslim olmaq niyyətində olmayan bir sənətkarımız idi və qızımız da Naxçıvan üstündə sözlərin həm niskilli tərəfini, həm belə deyək ki, emosional tərəfini çox yaxşı çatdırdı. Səliqəli ifasınla yadda qaldı. Ayağını da çox maraqlı oxudu. Diqqətimi çəkdi. Sənin Naxçıvanın ayağından çox vaxt aşıqlar qaçırlar. Amma sən çox ustalıqla yaxşı oxudun, çox var olasan, təşəkkür edirik. Məmməd Əli müəllim, bax, bu Naxçıvanı havasına seçilən söz gözəl sözü idi. Amma bir sıra havalar var ki, mənə elə gəlir ki, onların ölçüsü tələb edir ki, onlarda oxunan sözlər 4-4-3 sisteminə bağlı olsun, 6-5 yox. Bax, burada ölçü, şehrin ölçüsü 6-5 idi. Görürsünüz, aşıq xeyli onu o nizamlayıb musiqiyə yatırmaq üçün çalışır. Amma, məsələn, Ağarmayla ay saçlarım amandı. 4-4-3. O Naxçıvaniyə daha rahat oxunur. Çünki Naxçıvanı 4-4-3 sisteminə tabedir. Məsələn, bizim aşıqlar bir çox hallarda şərili havalarını oxuyurlar 6-5-lə. Halbuki şərili sisteminə görə 4-4-3 sisteminə bağlıdır. İrəvan çuxuru
4-4-3 sisteminə bağlıdır. O mənada sözün və havanın seçimində də məncə çox diqqətli olmaq lazım gəlir. Səni gördüm, əl götürdüm dünyadan. Ala gözlü, qələm qaşlı güləndam. 4-4-3. 4-4-3. Bu sistemə uyğun olaraq uyğun hava seçilmədiyi təqdirdə bu havanı oxuduğun zaman aşıq müəyyən işlər görməli olur ki, musiqiyə poetik mətni yerləşdirsin. Bu çox mühüm məsələdir. Bunu aşıqlarımız məncə diqqət yetirməlidir. Ümumiyyətcə, nəinki aşıqlarımız, bütün oxuyanlar. Ümumiyyətcə, köməkçi sözlərdən bütün sənətlərdə oxuyanlar istifadə edirlər. Ancaq imkan daxilində nə qədər az istifadə olunsa o qədər yaxşıdır. Elədir. Çünki şeirin, ümumiyyətcə, sözün poetik mənasını itirir. Ona görə də bayaq mən vurğuladığım sözlər var idi ki, mən dedim. Bax, ona diqqət verməlidir. Bir də aşıq öz səs imkanına da baxmalıdır. Tutaq ki, o bölgüləri düz böldü. Ancaq biz bilirik ki, zəngülələr var da. Bu, orada artıq səs imkanından çıxış edilməlidir. Zəngülələr gəlir, düşür İ hərfinə. Bəli. Bütün saatlərdə zəngülə vurulur. Ancaq saatdə vurulmağına baxmayaraq, orada bir hısamit hökmən işlədilməlidir. Bunun da İ zəngüləsi işləmirsə, olur, gəlir. İ-də zəngülə vurmalıdır, İ zəngülə də işləmirsə, orada aşıq, badardır, aya oya keçirsə, o pozur. Uyğun olmur. Uyğun olmur. Ona görə də bəl ustad aşıqlar, niyə havalar, müəyyən sözlər var ki, havacatda bunlar möhürləndi. Ona görə ki, o ustadları, bölgüləri, seçimləri, öz səs imkanları, səs kökləri o qədər dəqiq oldu ki, və hava möhürləndi. İbrahimi Aşıq Kamandar Əfəndiyev rəhmətli yoxudur. İbrahimi ana mən qəribəm. Hə. Bütün bölgülərdə, havacatda, sözdə, çalğıda, bir də çalğıda, oxuda bir nöqtələr var. Bir gözəllik odur da, bir-birini xallar da, güllər də, nəfəs də, söz də bir-birini bağlamalıdır. Necə ki, öyrükdə bağlar olan kimi. Mən ora gələcəm. Gəlin burada söhbəti dayandıraq. Çünki o mənim sualım gələcəkdi. Siz məni biraz qabaqlamış oldunuz. Mən o sualı verəcəm sizə. Qoy, biz ilk öncə ifaçımızdan bir hava dinləyək. Bizim etibar kəmərli bir gözəl havalarımızdan biridir. Gərali, Şəqai Gərali. Onu səsləndirsin, sonra o məqama gələcəm. Buyur, etibar. Olma. Sən vaxtsız qozaldacaq. Aya çömül verib sirdaş olma, hilə qurub aldadacaq. Hər kəs bilir ey gərəyini,
Şah bilir gərəyinin, Şahsman ağlar çörəyinin, ay çörəyinin, ay çörəyinin. Bulandırar ürəyinin, gələ sanma baldadacaq. Lay lay balam ay lay lay, balam ay lay lay, balam ay lay lay, kuzum ay tarlan balam. Hər kəs bilir gərəyini, ayə kəsmə namər çörəyini, bulandırar ürəyini, elə sanma baldadacaq. Cünan Kərəm İncəlinin sözləri idi. Allah Kərəm İncəli də Allah rəhmət eləsin, gözəl ustadımız idi. Onun da çox özünə məxsusdur, komandar yolunu davamçısı idi, amma çox özünə məxsus səsi və barmaqları var idi. Mənim yaxın, gənc dünyasını mənim dəyişdi. Mənim yaxın dostum idi, Aşıq Cəlal da tez dünyasını dəyişdi. Aşıq Kərəm də, Aşıq Xanlar, Allah hamısına rəhmət eləsin. Mənim yaxın dostum idi, Aşıq Kərəm, Aşıq Komandar Əfəndiyevdən dərs almışdı, İncə məktəbindən çıxmışdı. Ancaq uzun müddət Ədalət Nəsibovun toylara bərabər getdi. O görünür, barmaqlarında da o özünü göstərirdi o səbəbdən. O mənada çox düzgün buyurdunuz. Məhəmməd Əli müəllim, bayaqki mətləbə qayıdaq, o oxumaq nöqtəsi yerinə. Bunu mən nə üçün deyirəm bu sualı? Aşıqların ifasına diqqət elədiyimiz zaman, məsələn, bir havanı tutalım ki, Cəlili olsun, Misri olsun, Ruhani olsun, ya laf elə yanıq Kərəmi. Bir var solo saz ifası, bir də var oxu üçün çalmaq. Bunlar çox fərqlidir, mən belə görürəm. O mənada solo saz ifası havanı çaldığı zaman o keçidlər necə özünü göstərir, oxumaq variantını, məsələn, oxumaq yanıq Kərəmisindən, çalmaq yanıq Kərəmisində fərq var. Ədalət Nəsibovun çaldığı yanıq Kərəmi oxumaq çətindir, mümkün deyil, solo variantıdır. Amma elə ki, ustad bir aşığa deyirsən, yanıq Kərəmi çal oxu, ya ruhani çal oxu, o çalğıda siz deyən o nöqtələr var, o nöqtədə dayanır, oxuyur. O nüans barədə bir neçə kəlmə deyir. Aydınlıq çatırım bunu. Ümumiyyətcə, hər bir mahnının özünün ritmi, ölçüsü var, tempi var. Məsələn, bu gün çox, bir də görürsən, fəxirlən biri deyir ki, mən 180 tempdə çalıram. Sonra da mən ona sual verəm, bu doğrudan da lazımdır mı ki? Axı, bu lazım deyil, sən onu eləmək, yəni, tutaq ki, biri tez-tez danışır, yeyin, bu lazımdır mı bu? Olmaz. Hər havanın özünün ritmi var, öz tempi var. Bunu tutmaq lazım, bu bir. İkinci, hər bir hava istəyir çalınsın, oxunsun. Hava birinci təziyənədən sonuncu təziyənəyə qədər vurulursa, burada oxu da olsa, çalıb olsa, bunun özü bir kompozisiyadır, bir əsərdir. Bunu elə eləməlisən ki, orada bağ qırılmamalıdır. Tutaq ki, oxuyursa çox hallara yol vermək olmaz. Çünki onda həm çox uzanır, həm o ahəngi pozdur. Onun özünün müqəddimə deyirlər. Musiqiçilərin dilində, qoy elə rus dilində deyim, vustipliniya deyirlər. Bu müqəddimələri var, nə ki, bizim xalq mahallarında olduğu kimi. Onu olduğu kimi elə eləmək lazımdır ki, hər bənddən sonra o xallar onu bağlasın. Ümumiyyətcə, Ədalət Nəsibov həmişə bizi örgədəndə, biz gənclər örgədəndə deyirdi ki, nayinsə elə bağı qırma, o çərçivədən çıxma.
Yanıq Kərəmin ruhuna girdin, onun tempinə girdin. Hansı templə başladın, çalsan 90-da o templə xalın da, gülün də, dediyin söz də, avazın da bir-birini bağlamalıdır. Haradasa o bağ qırılırsa, deməli o havanı körlüyürsən. Hətta onu şeir demək belə. Allah rəhmət eləsin Aşıq Kamandar əfəndiyə. Gördün necə deyirdi şeiri, o dastançılığı söyləməyi. Nə təri bir-birini bağlayırdı. Birinci təzənədən sonuncu təzənədən, Ədalət Nəsibov. Ədalət Nəsibov saz çalıb şeir deyəndə böyük bir sənət əsəri yaranır. Gözəl bir kompozisiya yaranır. Elə yeri gəlir deyəcəm, Ədalət Dəlidağlı. Çox gözəl saz çalır, çox gözəl olur, gözəl bir kompozisiya yaradır. Öyrənsinlər də bu bir məktəbdir. Bu, yox, özü bir tərəfdə var. Mən bunu özümə borc bilirəm deməliyəm. Azərbaycan televiziyasına, sizlərə, Azərbaycan radiosuna biz dönə-dönə təşəkkür eləməliyik. Niyə? Ona görə ki, bugün bizim əlimizdə bir maarifçilik missiyası daşıyır ki, biz üzünü görmədiyimiz belə ustadların lent yazıları 50-ci illərdən, 30-cu illərdə səsləndirilir və əllərində hazır material var. Məsələn, mən ustadıma sual verəndə Ədalət Nəsibova ki, deyir, biz çox çətini çəkirdik. Magnitofon yox, radio yox. Hansısa bir məclisdə bir ustad aşıq özündən qabaq ki, hansısa bir söz oxuyub ya bir xal vurub. Ya bunu tap və yadında saxla. Ancaq indi internetdə, hər yerdə o qədər informasiya vasitələri var ki, bundan kifayət qədər istifadə eləmək olar. Çünki dala çəkir, görür, Ədalət Nəsibov bir xal vurub, indi 100 dəfə qulaq asır və örgənir. Aşıq Əkbər Cəfərovun oxusundan götürür örgənir, Aşıq İmrandan götürür örgənir, Aşıq Kamandardan örgənir, İsfəndiyardan örgənir. Axı, əvvəllər bu informasiyalar olmayıbdır. Və ona görə təşəkkür edirik ki, Azərbaycan Radiosu vaxtında İlxan Məmmətliyə təşəkkür edirəm. Bunların hamısını yazdınız, sizlərə təşəkkür edirəm, yazdınız. Bu gənclər üçün bir gözəl hazır material var. Bundan istifadə eləməlidir. Bax, bizim gənclərdən biri Samir Cəlaloğlu gəlibdir. İndi Samir Cəlaloğlunun ifasında bir Misri eşidək və Misrini eşidəndə ənənəni nə cür öyrəndiyi, necə təqdim eləmək imkanlarını göstərdiyi gerçəkləşsin. Buyursun Samir.
Samir Cəlaloğlunun Misri çaldı. Onun simasında bir daha Ədalət Nəsibov məktəbinə əhsən deyək. Doğrudan da o məktəbi çox ləyaqətlə təmsil elədin. Samir, sən ali təhsil almışsan musiqidə, ya təhsilin nədir? Orta musiqi. Amma sən ali təhsil aldın, sənin yaxşı musiqi duyumun var, ifaçılıq texnikan çox. Ustadı yaxşı təhsilini davam elə, səndən yaxşı gələcəkdə musiqi ifaçı çıxar. Ümumiyyətlə, saz ifaçılığında çox dəyərli yer ala bilərsən. Çox bəyəndim. Samirin oxumağı da var. Aha. Özünə məxsus oxumağı var. Sonra Samirin müəllimi vardı, Allah rəhmət eləsin. Bu da çox şiir bilənlərdəndir. Bu bizim Qazaxda, ümumiyyətlə Qazaxda şiir bilməmək bu. Böyük Səmətulun deyirdi. Azərbaycan dilini bilməmək kim bir şeydir. Şairlər vətəni bizim tərəflərdə bu faktdır bu. Samirin müəllimi vardı, Allah rəhmət eləsin. Çox erkən rəhmətə getdi, mən öyrətmişdim. O, Səid müəllim musiqi məktəbinin müəllimi idi. Elə yeri düşmüşkən bizim Qazax Stavada musiqi məktəbində Məhrim müəllim. Hər ikisində birgə saz sinifləri var da. Saz sinifləri var və ikisində 80-ə yaxın uşaq oxuyur. Maşallah, yaxşıdır. Bu 80-ə yaxın uşağın içində də yəqin ki, ildə bir 5-3 dənə nəsə ürək açan uşaq çıxar. Bu da üçü də çıxsa böyük şeydir. Hətta biri də çıxsa böyük şeydir. Və o göstərir ki, çıxır, yəni gənclər yetişirlər. Məni çox təmin eləyən o tərəfdir ki, saz ifaçılığı güclənib və güclənməkdə davam eləyəcək. Amma narahat eləyən də o tərəfdir ki, səs oxumaq məsələsində xeyli dərəcədə problemlər var. Biz bunu ifalardan da görürük. Ümumiyyətlə, mən bunu Qazaxda, Tozda, Axstafada görürəm. Axstafada, bu rayonlarda görürəm. Ona görə ki, burada da xalq aşığa təkcə solo çalğı kimi yox, oxuyan kimi önəm verməlidir. Xalqın özü toylarda, el şənliklərində önəm versə, bizim başlıqlar yetişəcək. Gənclər bir də görürsən, gözəl səsi var, çıxır, gedir müğənnə olur. Halbuki görsə ki, aşığa məhəbbət var, aşığa rəğbət var, diqqət var. Yəni, hətta məişət səviyyəsində onun günü güzaranı yaxşıdır, o da aşıqlığa gələr. Də bu son vaxtlar bizdə aşıqlığa belə deyək ki, müəyyən qayğı var, bu reallıqdır. O qayğı yavaş-yavaş məncə gəncləri yönəldəcək. Yəni, səsi olan gənclər müğənnə olmağa deyil də, aşıq olmağa doğru gələcəklər. Mən bunu görürəm, bu əlamətlər var. Ümumiyyətlə, Məhrim müəllim, düzgün vurğuladınız. Çox qədri şünasılıqla mən deməliyəm və yeri gəlibdir. Bunu çox səmimi qəbul edirəm. Mən əvvəlcə, biz bir-birimizi çoxdan tanıyırıq. Söhbət əsnasında da çox narahat idim ki, klassik aşılıq ənənəsi itib batmaq üzrədir. Ancaq çox şükürlər olsun ki, bizim xalq şairimiz Əlimxan Yaqubu, Allah can sağlığı versin. Amin. Onun Aşılar Birliyinə sədr olandan sonra sizlərin orada olmağınız, o kollektivin gördüyü işlər, Azərbaycan televiziyasının gördüyü işlər, son dövrlər görürəm, böyük canlanma, dastan axşamlarının keçirilməkləri, aşıların tez-tez onların konsertlərinin verilməsi, görürəm, artıq gözəl də gəncil yetişir. Sizin verilişdən mən çox razı qaldım Kəlbəcər aşıqlarından, ustadından, aşıq əhlimandan, düz balamançıya qədər, talihi də, şöhrəti də, Əfqanı da, Elbrus da çox gözəl oxudu. Gədəbəy aşıqları, Şirvandan gözəl aşıqlar gəlir, Borçalıdan gəlir. Və görürəm ki, artıq yox, inkişaf var. Bu yaxından siz televiziyada verdiniz Azərbaycan televiziyası mədəniyyət kanalı, aşıların dastan aşıqların ifları olmalıdır. Deməli, klassik aşıq ənənələrini artıq qayıdır. Bu da sırf bilavəsi də, elə Mədəniyyət Nazirliyinin özü. 2 ildən bir o müsifləriyyətində mən də oluram. 2 dəfə də Axstava rayonunda keçirilir, Axstavada. Təsəvvür edin, nə qədər bütün Respublikanı əhatə edir. Əfsanə o müsabiqənin qalib olubdur da bizim qızımız. Yolçu dolanında, elə şöhrət də o həmin müsabiqənin nəticəsidir ki, ortaya çıxıb və çox razı qalıram. Var olun, çox təşəkkür edirəm. Bir daha ustadımız gəldi, Aşıq Yaqub Şıxlı. Bir təzin savası gəlsin. Ustaddan nə gələr? Ya baş divanı gələr, təzin gələr, biz də onu muruq. Buyursun. Deri belə vəfalı həm səfalın olsadan açılmazım könül yar görüncə. Gələzim görüncə, duymaq olar görüncə, tərlan uşlar çalxanar oynalar görüncə. Dağa dönər dərhal könlüm ürək.
könül sevən vəfadar görün cəngəy. Vəfalı həm səfalı olsa da asılmazmı könül yarı görüncə? Gəl əzim görüncə, duymaq olar görüncə, tərlan quşlar çalxanar, oynalar görüncə. Dağa dönər dərhal könlü mürəyim, könül sevən vəfadarı görüncə. Kənar yazma keçmə məndən amandı, pərişandı mənim halım yamandı. Gəl əzim yamandı, yaxşı halım yamandı, ərzim qoy mən deyim, alay zalım yamandı. Desələr ki, nar xəstiyə dərmandı, tamsınmaz mı xəstən ağrı görüncə? Selam Muhammed Gel azim Muhammed bülbül gülə Muhammed Yoxsa könül veribsən şirin dilə Muhammed Canım ona qurban eylə Muhammed Qardaşı bir vəfadar görün cəngəy. Aydın oxu sözü belə Məhəmməd. Zəhmətini verməs elə Məhəmməd. Gəl əzim Məhəmməd, bülbül gülə Məhəmməd, yoxsa könül veribsən şirin dilə Məhəmməd. Canın ona qurban eylə Məhəmməd, hardakı bir vəfadarı görüncə. Çox sağ olun. Bışıqlı Məhəmmədin görüncə rədifli təzinsidir, cığalı təzinsi Xəstə Qasımın eyni rədifli təzinsinə qabaq olaraq deyilibdir. Mən sizdən bir şey soruşum. Aşıq Sadıq Sultanov özünüz gözünüzlə görübsünüz mü? Mən 63-cü ildə Qazaxda bankomatın qabağında köhnə bazar var idi. 15 yaşım var idi mənim. Aşıq Sadıq Sultanovu onda gördüm. Enli kürək, girda sifət, qalın bığlı, qartal baxışlı, Pəhlivan qüssəli kişi idi. Hələ niyə deyirəm? Onun son vaxtını gördüm. Mən niyə deyirəm? Sizin səsinizdə, ləmsinizdə Sadıq Sultanovun ləmsini xatırladan cizgilər çoxdur. Ustadımın ustadı olub. Görünür o xətlə gəlibdir. Mən onun lent yazılarına qulaq asmışam. İndi siz oxuduğunuz zaman həmin o lent yazılarından Sadıq Sultanov ləmsi olduğunu gördüm həmən. Bəli. Təşəkkür eləyirəm sizə. Çox var olasınız. Nəvəsi sağdır da. Şübhəsiz də Aşıq Sadıq xəttindəndir. Onun da əhəmiyyəti çoxdur. Məhəmməd əli müəllim, söhbətimiz maraqlı gəlir, amma çoxlu da mənim suallarım var. İndi bugün nə qədər bacarıq onları eləyirik, davamını da gələn verilişlərimizdə eləyəcəyik. Məni bu saat bir məsələ maraqlandırır. Siz dediniz, bizim aşıqlarımızın indiki halda, yəni yeni nəsil aşıqlarının ortaya gəlməsi üçün ustad ənənəsi nə qədər rol oynayır və məktəb ənənəsi nə qədər rol oynayacaq? Qazaxda, Akstafada bayaq siz dediniz, saz sinifləri var.
burada o belə deyək ki, kadrların təşkil olunması üçün nə etmək lazımdır ki, yaxşı müəllimlər olsun, yaxşı səsi olan müəllimlər olsun. Barmağı müəllimin yaxşıdsa, şagirdlər hamısı getdi, hamısı solo çalan olur. Səsi yaxşıdsa, oxuyan olur. O mənada müəyyən qayğılar da var elə bil ki. Ümumiyyətcə, bu solo saz çalan olsun, istəyir oxuyan olsun, bu oxu qayda qanunu düz bilməlidir. Səsi olmasa da, o oxu qayda qanunu düz bilməlidir. Bu bilməlidir ki, necə oxunur. Çünki elə müəllimlər var ki, onun səsi bin yaşlanıbdır, bu səs ona gəlmir. Ancaq o qayda qanunu bilir ki, hava nə formada çalınır, nə formada oxunur, hansı formada bunun müşahidə olunur. Onun özünə kök vermə var, bilə sağ əli tamam yerində olmalıdır, sol əli harada durmalıdır. Əksəriyyət aşıqlar var, məsələn, görürsən, havanı çalır gözəl. Elə oxumaq məqamına gələndə özünə kökü düz vermir. Məsələn, onu fa kökündə, mahur pərdələrində oxuyursa, bütün sevgi həyə verir. Mən bir dəfə də sizin verilişdə onu deyib göstərmişəm. O da böyük qüsurdur, oxu, o qüsurdur. O, ancaq istəyir klasik ənənə, istəyir müasiriyə olsun, bunun hamısında bir vəhdət olmalıdır. Məsələn, klasik ənənənin üstündə müasiriyə də qoymalıdır. Məni bir narahat eləyən biri də Şirvan aşılığında solo saz, yəni gözəl oxuyurlar. Ancaq saza önəm verilməlidir. Bunu mən istəyirəm. Bizim aşıqlarda da ritmi düzgün olmalıdır. Ritmləndi elə bilirlər, yanında nağar olmalıdır. Xeyr. Yox, harmoniyanın. Əli ağzı düz olmalıdır. Harmoniyanın ritmi. Mən onları gəzirəm və inşallah, mən bir dəfə bir konsertdə televiziyadan izlədim. Rəhmətli yaşlı kəmandarın bir sözünü həmişə vurğulayıram. O dedi ki, kiçik bir qığılcımdan böyük bir, görəcəksən, alov törədi. Doğrudan da görürsən yetişir, artıq Borçalıda da yetişir. Tovuzda da yetişəcək, Qazaxda da olacaq. İnşallah deyək. Şaiq İncəli sazından bir daha gəldi, meydanı veririk Şaiq İncəli. Elə onu deyim ki, Şaiqin yaxşı o mənədə əlinlə ağzının arasında rabitəni həmişə mən görürəm. Çox öz üzərində çalışır. İncə gülüm havası çalınacaq. Bəli. Niyə İncə gülü? Çünki daha Qazax məclisi ola, Akıstafa məclisi ola. İncə gülü burada İncə gülü olmaya, onsuz iş keçməyəcək. Öz də İncə dərəsindən gəlmiş aşıq ola. Buyursun aşığımız. Bir pat batı derin
Çox təşəkkür edirik bu Aşıq Avdının Avdı Mehriban dastanından olan şeirdi və rəhmətli ustad bu havanı deyil o dastanın içərisində bəstələmişdi və dillər əzbəri oldu doğrudan çox son dərəcədə. Ümumiyyətlə Aşıq Avdı Qaymaqlı çox özünə məxsus ifaçılığı olan sənətkar idi. O mənada orada indi bizim Şaiq də çox yerində oxudu. Dillər əzbəri olan bir havadır. Hələ bu söz dillər, də havadır. Söz də, tamam doğrudur. Ödə nəinki aşıqların repertuarında, bütün xanəndələrin də repertuarında, solo ifaçılarının repertuarında, tutaq ki, başqa bir alətlərdə görürsən bincə gününü istəyirlər. Çox uğurlu alınıbdır o mənada. Bizim qızımız bir daha gəldi əfsanə sazından. Özü də gözəl, sazı da gözəl, geyimi də gözəl. İnşallah ifası da gözəl olsun. Buyursun qızımız.
Çox var ol Cinan Əfsanə Kərimlinin bu gözəl şahsi bənlisinlə verilişimizi tamamlayacaq. Hərçən ki, sənin ifan gözəldir və ondan doymaq olmur. Sənə uğurlar arzulayırıq. Məhəmməd Əli müəllim, çox təşəkkür eləyirəm sizə. Siz sağ olun. Qazaqdan başınızın dəstəsinlə durub gəldiniz. Bizim Qazağın, Aqstafanın o gözəl ləmsini, səsini, ifalarını biz tamaşaçılarımıza, dinləyicilərimizə təqdim eləyə bildik. Çox sağ olun. Mən yenə sizə, sizin rəhbərliyə, Azərbaycan televiziyasına, şəxsən sizə, hamınıza təşəkkür edirəm. Baran müəllim, inanın ki, bu verilişdən sonra hər dəfə bu musiqi xəzinəsi verilişi, bir dəfə də siz özünüz şahid olmuşsunuz Qazax rayonunda, müzakirə olunur sənət biliciler arasında, sənət xəstələr arasında, sənət azarkeşlər arasında müzakirə olunur. Onların dərin salamını sizə sizin kollektivə gətirmişəm. Öz minnətdarlıq hisslərini bildirirlər. Çünki o sazın sözün dəyərini verən insanların ruhunu oxşuyursunuz. Sizlərə təşəkkür edirik. Var olun, biz var olun. Sizə təşəkkür edirik. İnşallah ürəyiniz, sənəmiz bilirsiniz, doludur. Və Azərbaycan televiziyası da artıq mənim üçün, bizim aşıqlarım üçün. Doğma bir məkandır, zaman zaman bir yerdə olacaq. Yenə gələrik. İnşallah qalan fikirlərimizi də sonra var söyləyərik. Olun. Təşəkkür edirəm. Bir daha var olasınız. Hörmətli televiziya tamaşaçıları, istəkli radio dinləyiciləri, sazlı, sözlü çal çağırımız, söhbətimiz bu yerdə tamamlanır. Yenidən xoş günlərdə görüşmək arzusuyla. Sağ olun, var olun.